Gecənin səsini daim izləyən Verilişin sponsoru Amakür İstirahat Kompleksidir. Axşamınız xeyir olsun, hörmətli həmvətənlər, hörmətli Dünya TV-nin daim izləyiciləri, hörmətli həmvətənlər. Bir daha xoş görmüşük, hər birinizə gözəl istirahət arzu edirəm, sizin hər birinizə musiqili ömür arzu edirəm. Bugün də hər zaman olduğu kimi yenə də bazar ertəsi 22:00-da əziz izləyicilərimizin görüşünə gəldi. Hər birinizə görüşümüz bir-birimizə düşərli, salamlarımız bir-birə xeyirli, uğurlu olsun inşallah. Hər zaman olduğu kimi bugün də yenə mən Natiq Dağlaroğlu'nun təqdimatında Gecənin Səsi musiqili proqramının çox dəyərli qonaqları var, gənc istedadlı qonaqlarımız var, muğam ifaçıları var, gözəl xanəndələrimiz var və bizim bu gecəmizdə hər zaman bizə dəstək olan, Gecənin Səsini sevə-sevə əzizləyən bizim dəyərli tamaşaçılarımızı mən salamlayıram Dünya Televiziyasatından. Şəxsən Gecənin Səsi musiqili proqramı adından sizlərin hər birinə xoş gəlmişsiniz. Var olasınız ki, bizi hər zaman unutmursunuz, əziz tamaşaçılarımız, var olun. Və əziz tamaşaçılar, hörmətli həmvətənlər, həmişə olduğu kimi bugün də Gecənin Səsində baxımlıdan baxımlı olan, bizim musiqili gecəmizdə çox dəyərli Laçın instrumental ansamblı ilə sizlərin görüşünə gəldi. Mən istərdim ki, bu gözəl sənətkarlarımıza gözəl bir əl çalıb, əhsən deyək. Var olsunlar, mən həmişə, hər vaxt demişəm ki, bugün nə deyirəm, sənətlə bərabər səmimiyyət tən olmalıdır. Bu gözəl sənətkarlarımızda həmi gözəl ifalar, həmi musiqi duyumu, musiqinin dərinliyi bilmək və xalqın qarşısına çıxılası insanlardır. Mən hər birinizi çox dəyərli sənətkarımız, qarmon ifaçısı Tofiq Xudayarov başda olmaqla, bizim gecəmizdə olan bütün dəyərli dostlarımız adından Tofiq müəllim sizə
və Azərbaycanımızda əvəz olunmaz simli alətlərin mahir ifaçısı Akif Sədrəddinova və nəfəs alətlərində Pərviz bəyə, piyanoda Elxan Baxışova, zərb alətlərində Vüqar Qubatlı balasına və gözəl Udarnikdə bizim dostumuz Elçin bəy, hər birinizi mən salamlayıram. Hər birinizə görüşümüz bir-birimizə əziz, şirin və gecəmiz daimi biri-birindən maraqlı olsun. İstərdim tamaşaçılarımız, hörmətli həmvətənlər, gecənin səsi musiqili proqramına həmişə olduğu kimi bugün də Azərbaycanımızda əvəz olunmaz Anakür İstirahət Mərkəzinin gözəl bir məkanın doğma Sabirabadda, Mildə Muğanda inşa olunmuş Anakür İstirahət Mərkəzi köməkliyi ilə, onların sponsorluğu ilə baxırsınız. Mən buradan Anakürə bol ruzu, bərəkət arzu edirəm. Qarşıdan gələn bahar bayramları mübarək olsun. Hər birinə arzu edirəm ki, baharın gəlişi, çiçəklənən bağımız, bağsamız bir gündən sonra inşallah bizim yel çərşəmbəsidir. Qoy hər birinizin tonqalları yanar, sularınız sərin, ocaqlarınız ruzu, bərəkətlə dolu olsun inşallah. Hər birinizi mən ürəkdən salamlayıram və əziz tamaşaçılarımız, bugün bizim belə gecəmizin gözəl keçməsində zəhməti olan, biri-birindən gözəl yumuşaq mebellərlə bizim həmişə xidmətimizdə olan Laçın Mebelə mən çox böyük təşəkkür edirəm ki, Laçın Mebel hər zaman bizi yeni mebellərlə bəziyir. Laçın Mebel Riyad Ticarət Mərkəzi, Bakı-Sumqayıt yolunun 7-ci kilometrində, Riyad Ticarət Mərkəzində 21-ci sırada şəxsən Laçın Mebelin rəhbəri Aydın müəllimə mən buradan öz dərin təşəkkürümü bildirib var ol deyirəm ki, bizim qonaqlarımızın yanına həmişə bizim üzümüzü ağ edir. Aydın bəy, ocağınız daimi toylu busatlı olsun. Ona görə ki, bizim gözəl balalarımızın, qız balalarımızın yeni qurulan ailələrində bütün xidmətlərinizə mən əhsən deyirəm ki, bizim adımızdan, gecənin səsindən sizə gələn bütün bizim Azərbaycanımızın gəncləri həmişə razı qalır. Allah sizləri həmişə razı olsun. Və istərdim Laçın Mebeldən sizə bir xoş xəbər verim, xoş müjdə verim ki, Laçın Mebeldən qonaq yataq dəstə alan hər kəs Türkiyənin yumuşaq divan kreslolarını və həmin bəyə gəlinə hədiyyə olunur. Mən bu fürsət istərdim, əldən qaçırmayın. Və Laçın Mebelin telefon nömrələrini istəyirəm sizlərə xatırladım. 050 322 32 65 050 322 41 41-ə zəng açın. Aydın müəllimin özü ilə əlaqə saxlayın və qoymayın ki, övladlarımızın arzuları gözlərində qala. Bir daha hər birinizi salamlayıram və bizə Azərbaycanımızdan, Azərbaycanın hüdudlarından bizə izləyən, bizə baxan tamaşaçılarımızın hər birini salamlayıram. Qucaq dolu salamlarımı göndərirəm qəriblikdə olan həmvətənlərimizə və bizi sərhəd bölgələrindən, bizim Azərbaycanımızın bugün bütövlüyündə, Azərbaycanın keşiyində dolan bütün övladlarımıza və onlara rəhbərlik edən hər kəsə arzu edirəm ki, heç vaxtı çətinliklə üzə gəlməyəsiniz. Qüdrətli Azərbaycanımız günü-gündən çiçəklənsin və heç kimə ehtiyacımız olmasın. Əziz tamaşaçılar, bir ürəkdən alqışlayaq doğma Azərbaycanımızı. Hər birinizə gözəl günlər, gözəl istirahət arzu edirəm. Və bugünkü qonaqlarımızı mən istərdim sizlərə təqdim edim. Bugün mən həmişə dediyim kimi, bugün də sözümün üstündə duraraq, Azərbaycanımızın tanınmışları bizim hər biri əzizlərimizdir. Amma bugün elə gənclərimiz var ki, Azərbaycanımızın adını, sanını həmişə ucaldıb, Azərbaycanımızın sınaq meydanında, muğam müsabiqələrində, televiziya muğam müsabiqələrində lariyant olmuş, adlarına, elinə, vətəninə, Azərbaycanına həmişə ucalıq, hörmət gətirən gənclərimizi mən bugün dəvət eləmişəm. Mən istərdim ki, o gənclərdən biri, hamımızın əzizimiz, bizim gecənin səsinin qonağı dəfələrlə olmuş, Cənub bölgəsinin çox gözəl bir övladı, Elsəvər Muradovu mən istərdim salamlayam. Elsəvər bəy, xoş gəlmişsiniz, var olun. Mən sənin bütün əzizlərini, doğmalarına var ol deyirəm ki, sizi kimi bir gözəl övlad böyüdüblər, var ol. Elsəvər Muradov 2011 televiziya muğam müsabiqəsinin diplomantı və çox hörmətli prezidentimiz tərəfindən prezident təqaüdünə layiq görülüb. Elsəvər, xoş gəlmişsən, buyur. Qonaqlarımızı və bizi izləyən milyonlarla tamaşaçıları və burada əyləşən çox ziyalı, çox dəyərli musiqi sevərlərimizi salamla. Çox sağ olun, Natiq müəllim. Siz başda olmaqla buradakı tamaşaçıları, efir qarşısında əyləşən tamaşaçıları ürəkdən salamlayıram. Çox sağ olun ki,
değer verip bu güzel nəğməli, poeziyalı verilişə bizi dəvət eləmişsən bir daha. Dərin təşəkkürümü bildirirəm, təşəkkür edirəm bir daha sizə. Çox sağ olun. Çok sağ ol əzizim, çok sağ ol. Ben isterdim ki sen senin hansı bir təqdimatda sənə çox hörmətli, çox dəyərli prezidentimizin mükafatçısı olduğunu sen özün söyleyesen ki o neçən ildə olub? Çox sağ olun. Bu mənim ən fəxrlə yanaşdığım bir titulumdur. Çünki mənim musiqi həyatımda yəni ən dəyərli titulumdur. Çünki 2003-cü ildə möhtərəm prezidentimiz ilk dəfə prezident olanda and içmə mərasimində mən və Xasay Allahverdiyev və Arzu Əliyeva ilə bir yerdə Qarabaş kəsəsini oxuduğuma görə bizi prezidentimiz mükafatlandırdı və mənim üçün çox böyük bir şərəf oldu. Gəlin biz də bir ürəkdən alqışlayaq ki, bizim gənclərimizə dəstək verən hər bir kəsə çox-çox təşəkkür edək. Var ol, inşallah o Qarabağ şəssəsini yaqın ki, bu gecəmizdə də ayın 6 fevralda 2017-ci ildə burada eşidərik. Və onunla bərabər əziz həmvətənlər, əziz tamaşaçılarımız və bizim dəyərli xanəndəmiz Elsevər Muradov, bizim Respublikanın xalq artisti, prezident təqaüdçüsü Mənsum İbrahimovdan dərs alıb. Mən buradan Mənsum müəllimi təbrik eləyirəm. Ona xoş günlər arzu edirəm ki, müəllimin şagirdləri, tələbələri, yetirdikləri gənclər uğur qazananda o elə müəllimlərinin uğurudur. Mənsum müəllim, var olun, təşəkkür edirəm sizə. Və istərdim Elsevər Muradovla bərabər bu gecəmizin qonağı olan xanım müğənnimiz, gözəl müğənnimiz, o da bizim Azərbaycanımızın çox gözəl dövlət tədbirlərində iştirakçısı olan və Azərbaycanımızda gedən bir gözəl qonşu kanalların birində böyük bir layihənin iştirakçısı olan, mən istərdim ki, Gülbəz xanım Kərimovanı bir ürəkdən alqışlayaq. Gülbəz xanım, xoş gəlmisiniz. Gülbəz xanım da deyim bunu, mən deyim ki, bizim çox karifey sənətkarımız, böyük sənətkarımız, Azərbaycanımızda çox insanlara dayaq olan və böyük sənətkarlarla bugünlər Azərbaycanımızı, Azərbaycanda yox, Azərbaycanımızın hüdudlarında, xarici ölkələrdə tələbələri ilə bərabər təmsil eləyən, mən istərdim Arif Babayevi buradan salamlayaq, ona can sağlığı, ona həmişə gümrah, sağlam ömür arzu eləyək ki, həmişə bizim musiqimizin başında olsun. Gülbəz xanım, buyur. Axşamınız xeyir olsun. Mən də dəyərli tamaşaçılarımızı salamlayıram. Sizləri salamlayıram. Musiqiçilərimizi salamlayıram və qardaşlarımızı salamlayıram. İnşallah irəliləyən dəqiqələrdə yəqin musiqilərimizlə təbrik edərik onları. Sabah onların üçüncü çərşənbələridir. O münasibətlə də təbrik edirəm bütün Azərbaycanlılarımızı. Çox sağ ol. Mən istəyirəm ki, Gülbəz xanım 2 gün qalıb. Belə deyirlər, bugün mənə zəng açan dostlarım deyir ki, kişilərin qara bayramıdır, amma bu belə deyil. Qoy bütün xanımlarımız xoşbəxt olsun, inşallah qarşıdan 8 mart xanımlarımızın bayramı gəlir. Qoy bütün xanımlar ailəsindən, övladından, qardaşından dəyərli, qiymətli hədiyələrini alsınlar. Bu günlərdə inşallah Gülbəz xanımın biz burada hədiyəsini, mən istərdim ki, bizim köməkçimiz, bizim Ağçəyindən, Azərbaycanımızda nömrə 1 olan Ağçəyimdən mən əvvəlcədən istəmişəm ki, Gülbəz xanımı mən təbrik edəm, Gülbəz xanım Kərimovanı mən Ağçəyimdən 8 mart hədiyəsi ilə təbrik eləyəm və bütün xanımları təbrik eləyirəm, bütün anaları, bacıları təbrik eləyirəm, baş əyirəm, hər birinizə xoşbəxtlik arzu eləyirəm, bəxtəvər olasınız, əziz analar, əziz bacılar, əziz övladlar, hər birinizə xoş günlər arzu edirəm. Və bu gözəl gecəmizə dəvət almış mənim ikinci dəfədir qonağım olan bizim Qarabağımızın çox dəyərli bir elin övladı. Mən istərdim ki, doğma Ağcabədimizin yetirməsi olan Elnur Fərzəliyevi mən salamlayam. Elnur, xoş gəlmisən. Elnur da böyük bir məktəbdən dərs alıb. Bizim Allah məkanını cənnət eləsin, Səfə Qəhrəmanovun bacısı oğlusunuz, deyil mi? Buyur, mikrofonu xahiş edirəm. Çox sağ olun Natiq müəllim. Mən də öz verişlə dəvət elədiyinizə görə mən sizi də salamlayıram, musiqiçiləri də salamlayıram və bütün tamaşaçıları, ekran qarşısında yarışan tamaşaçıları salamlayıram. Və bu günləri elə bir ay yaşayırıq ki, biz bayramlar ayıdır bu. Bütün başdan ayağa bayramdır. Gözəl bir bayram var, Qadınlar Bayramı 8 mart. Bu bayram münasibətilə bütün xanımları, anaları, bacıları hamısını təbrik edirəm. Və xahiş edirəm bir gürültülü alqışlar gəlsin xanımların şərəfinə.
Eşq olsun Elnur bütün bizim qadınlara. bugün çok sağ ol, çok teşekkür ederim. Bugün bizim mövzumuz var. Mövzumuz budur ki her bir kəs, her bir Allah bütün mekanını değişen analarımızın mekanını cennet eylesin. Bugün bizler için kişiler bugün 3 nəfər, yani ifaçılardan gedir söhbət, xanım tək, Gülbəz xanım. Bugün bizler için çətin değil mi bu 8 Mart Xanımlar Bayramı? Heç birimizə çətin değil. Mən elə bilirəm ki, her bir kəs bir ana, bir bacı, bir kız övladının könlünü açırsa, bu dünyanın xoşbəxtliyidir. Qoy bütün analar, bütün bacılar, bütün bizim fidan kızlarımız həmişə öz doğmalarından qiymətli hədiyyə alsınlar. Şərt o deyil ki, qızıl, pul, var devlət verəsən. Deyir, adımı an bir gözəl çiçəklə. Bugün mən Gülbəz xanımı və özüm üçün belə düşündüm ki, bugün Gülbəz xanımı Laçın İnstrumental Ansamblının adından, Dünya Televiziyası adından, Natiq Dağlaroğlu adından hədiyyələndirmək o Gülbəz xanımın maşallah gözəl övladları var, gözəl ailə başçısıdır. Mən sənə xoşbəxtlik arzu edirəm. Sənin simanda bütün anaları və sizin ananıza da deyirəm xoşbəxt olsunlar. Elsəvər bəyində, Elnur bəyində və əziz tamaşaçılarımız. Bizim bu gecənin səsini bilir ki, Azərbaycanın hər bir bölgəsindən, hər bir məkanından izləyən tamaşaçılarımız var. Və bizi sevən insanların hər birini bağrımıza basırıq. Sevməyən insanlar da, o gün xain düşüncəli insanlar da var. Onlara da xoşbəxtlik arzu edirik. Ona görə ki, bu ansambl, Laçın İnstrumental Ansamblı 91, 92, 93, 94-cü illərdə sərhəd bölgələrində böyük sənətkarımızla konsert salonlarında böyük xidmətləri olub. Tofiq müəllim. Cəbhədə, bəli, mən sizə öz təşəkkürümü bildirirəm və sizin xanımlarınızı bugün qız övladlarınıza xoşbəxtlik arzu edirəm və bizim həmişə bizi izləyən, istər Rusiyada, istər doğma Şəmkirimiz musiqi məkanıdır. Mən doğma Şəmkir elini buradan salamlayıram və istərdim ki, bizim gənc, istedadlı xanəndəmiz Asəfini Zeynallı adına musiqi kollecinin bitirmiş və bugün də Milli Konservatoriyada təhsil alan bizim çox dəyərli sənətkarımız, Respublikanın əməkdar incə sənət xadimi, mən Qəzənfər Abbasovu buradan salamlayam və Taryel Vəliyevə xoşgündürləyirəm. İstəyirəm ki, Taryel, bugün hər biriniz bizim Azərbaycanı, mən yenə deyirəm, bölgələrə, regionlara bölmək, bu aşağısı bizi parçalamaqdır. Bizim bir ünvanımız var, o da doğma, vahid Azərbaycanımızdır. Allah Azərbaycanımızı daima var eləsin. Mən istərdim ki, doğma Azərbaycanımızın bütün ölkələr sırasında birincilərdə olan gənc bir devlət, ölkə, doğma Azərbaycanı bir ürəkdən alçalıb alqışlayaq. Eşq olsun Azərbaycanımıza və bugün cənubdan var, Şəmkir elindən, Gəncəbasardan, Qarabağdan, Ağcəbəddən, bütün Azərbaycan burada cəmləşib. Mən istəyirəm ki, sən də qonaqlarımızı salamla bu bayram əhval-ruhiyyəli bir gecədə. İlk öncə axşamınız xeyir olsun, Natiq müəllim. Mən də burada əyləşən dəyərli tamaşaçılarımızı, ekran qarşısında əyləşən bütün tamaşaçılarımızı salamlayıram. Öz doğulub bu başa çatdığım Şəmkir rayonu salamlayıram. Çox sağ olun. Mən də burada deyilən xoş sözlərə qoşuram. Təbii ki, qarşıdan gələn 8 Mart Qadınlar Bayramı münasibəti ilə bütün xanımlarımızı, analarımızı, bacılarımızı bayram münasibəti ilə təbrik edirəm. İnşallah bu il onlara da düşər olar. Çox sağ olun. Hayır, bir elə mikrofonu saxlama. Mən səndən bir söz soruşum. Subaysan yəqin. Nişanlıyam demək olar. Bəli. Mən sənin o bəxtəvər sevdiyin xanımı təbrik eləyirəm. Xoşbəxtlik arzu eləyirəm. Toyumuzda iştirak eləyək. Sənin üçün çətin deyilmi bu 8 Mart qarşıdan gələn 2 gün var? Təbii ki, xeyr. Sən bu bayramı özünə nə bayramı sanırsan? Ürəkli ol. Sual oldu, nə bilim. Hədiyyəsini almısanmı? Mən özüm buradayam, o Şəmkirdədir. Valideynlərim mənim istəyimlə, razılığımdan hədiyyələrini alıblar. İnşallah mənim. Dəyərli bir bayramdır. Dəyərini Təbii bilirsən ki. bu bayramın. Əlbəttə, əlbəttə çox. Mən çox üzr istəyirəm Mədisəlindən. Mən gecəmizdə olan əzizlərimizdən, bizi izləyən tamaşaçılarımızdan, istər doğma Azərbaycanımızda, istər Güney Azərbaycanda, istər Rusiyada, Türkiyədə mən belə düşünürəm ki, Allah hansı ananın könlünü açan, bacısını sevən, ailəsinə hörmət eləyən, qız balasını sevən insanı Allah həmişə qiymətləndirib, hədiyyələndirir. Mən üzr istəyirəm bizi izləyən tamaşaçılardan və burada əyləşən
çox dəyərli ağsaqqallarımızda mənim 3 qız övladım var. Mən onların könlünü açanda elə bilirəm ki, Kəbə evinə üst tutmuşam. Hər bir kəsə arzu edirəm ki, Allah hər bir kəsə o qədər ruzu bolluğu, hər kəsə istədiyi qədər ruzu versin ki, onlar da övladlarının, analarının, bacılarının, hər bir kəs bizə doğmadır. Dünyanın harasını gəzsək, Azərbaycan igidləri bugün Azərbaycan torpaqlarının bütövlüyünə sinə gəlir. Azərbaycan dövlətinin heç kimə ehtiyacı yoxdur. Bugün bizim xanımlarımız da ön cəbhədə igiddirlər, ərəndilər, qardaş üçün, doğmalar üçün həmişə baş uc eləyən bir analarımızdır. Mən İsmətli Azərbaycan xanımlarını bir daha təbrik edirəm, bəxtəvərlik arzu edirəm, xoşbəxt olasınız. Bütöv Azərbaycanımızın, bütün Türk dünyasının ana bacılarına xoşbəxt olasınız hər biriniz. Və istəyirəm bugünkü gecəmizin ərköyünü Gülbəz xanımdır. Bugün Gülbəz xanımın bayramından danışırıq. Mən ilk sözü Tofiq müəllim, Gülbəz xanım Kərimovadan istəyirəm ki, gözəl bir ifa gəlsin. Sizlərdən də bir alqış istəyirəm Gülbəz xanıma. Olsan da işğalda sən illər boyu, özünü azadə san, Qarabağım. Sənin uğrunda milyonlar şəhid, hədərə vermədi can, Qarabağım. Gözəl diyarısan Azərbaycanın, doğma vətəni sən Cabbarın, xanın, xan qızı, Nətəvan, Növrəs limanın, axır gözlərindən yaş, Qarabağım. Sənin bir qolundu Göyçə mahalı, səninlə dəyişib əyyamın halı, sənin övladındır Ələskər, alı, açılmır, sökülmür üstünə dan, Qarabağım. Gələcək dövranın, bil, Qarabağım, doğma vətənisən, can, Qarabağım, eşq olsun Azərbaycanımıza. Soluram hicrinden her gece gündüz, benim bugünümden haberim var mı?
geçen her birini ay aman aman ay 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 ay. Gülüm, gülüm bu həyatın gəl qədrin bilək. Gəl bircə şadlanaq, gəl bircə gülək. Kədəri qüssəni ömürdən silək, sevinç çırağımız yansın bu gecə. Nə olar, beləcə qalsın bu gecə. Hay salaq bir günə dostlar yığılsın, qədəh cingildəsin, şəraf dağılsın. Bulutlar toqquşub şimşək çaxılsın, zülmət-zülmətliyin dansın bu gecə. Nə olar, bax belə qalsın bu gecə. Oxunsun mahnılar hey yana yana, oxunan mahnılar işləsin qana, musiqi səsinə oynasın ana, özünü ən xoşbəxt sansın bu gecə. Nə olar, beləcə qalsın bu gecə. Zahir Abbas bizim şairimizi ürəkdən alqışlayaq. Bu dalgınmış bir ağaca bu dalgınmış bir ağacamdan sınan budağımdan haberin var mı? Gözü yanlar kalan göz yanlardan kör bulağım ben, gözümün yaşından haberim var. Ah yaşaya bilmem ben senden, gül nece yaşasın kemerden. Yaşaya bilmem ben senden, gül nece yaşasın kemerden. Kadınım ben başıma dolanım tez. Kadınım ben başıma dolanım tez. Kadınım
Çox sağ ol Gülbəz xanım, çox təşəkkür edirəm. Bu gözəl mahnılar, yəni kişilərin adından oxudu ki, gözəl mahnıları mən sizə çox təşəkkür edirəm. Və mən sizdən bir şey soruşmaq istəyirəm. Siz Gülbəz xanım Kərimova ilk hədiyyəni ən yadda qalan hansı il olub ki, 8 Martda xanımların yad olduğu gündə, xanımların bayramında ən gözəl, qiymətli hədiyyəni kimdən almışsınız? Mən səmimi danışmaq istəyirəm. Bəli, buyur. Hədiyyələr ola bilər, ailə tərəfdən də olur, bacılar tərəfdən olur, qardaş tərəfdən olur. Amma ən bugünkü günə də qədər saxladığım yadigar evlatlarımın mənə etdiyi ilk 2 yaş yarımında olanda qızımın öz əl işi məni təbrik etmək olub. Onu bugünkü günə qədər əziz olaraq bəsləyirəm, saxlayıram, bəli. Çox sağ olun. Mən də buradan elə sənin qız övladına xoşbəxtlik arzu edirəm. Bəxtəvər olsun. Bugün ali təhsil alır qızımız. Arzu edirəm ki, onun bütün xoşbəxtliyini görəsən və onun bütün uğurları böyüdükcə, onun uğurları getdikcə İnşallah onun bəxtəvərliyini görsən, o hədiyyəyə baxıb zövq alasan ki, mənim övladım mənə bu hədiyyəni təqdim edib. İstəyirəm əziz kişilər, əziz qardaşlar, burada əyləşən tamaşaçılarımız var. İnşallah mən fürsət tapıb onlardan bugün xanımlarımıza olan dəyərdən sual verəcəm. Amma kimin şansına düşərsə, onu mən deyə bilmərəm. Zahir əmi çox sevinir. Zahir əmi deyəsən, həmişə xanımını çox sevib və hədiyyə verib. İnşallah nə vaxt verdiyin hədiyyə varsa ili ilə yadında saxla. Ki, mən ola bilər sənə yaxınlaşdım. Mən istəyirəm ki, Elsevər Muradovu sizlərin alqışları ilə bu günləri bəylərimiz elə ifa eləməlidirlər ki, bugünkü gecəmizdə, bu gecənin səsində bu ifalar hər biri bizim Azərbaycanımızın bütün xanımlarına şamil olunur. Qoy bütün analarımız xoşbəxt olsunlar. Heç bir ana övlad itkisi görməsin. Qoy bütün torpaqlarımızın bütövlüyündə dünyasını dəyişmiş şəhid balalarımızın məkanı cənnət olsun. Allah onların da analarına səbir əta eləsin ki, vətən varsa, torpaq varsa, bütövlük varsa, orada şəhidlərimiz ölmür. Eşq olsun Azərbaycan incitlərinə. Bir gün alqış gəlsin, Elsevər bəy buyur.
Getmə tərsa balasıyım, mən də sənə sayə gəlim. Getmə tərsa balasıyım, mən də sənə sayə gəlim. Damenindən yapışıyım, mən də kəli sayə gəlim. Ya sen İslam'ı kabul eylem Ya sen İslam'ı kabul eyle ya benim dinime gel ya da telim eyle ya ben mezhebi İsa'ya gelim ay canım. Dərdə dərman tapan sənsən, könül verib alan sənsən, mənə gizli baxan sənsən, unutma məni sən Allah. Köllüm xəyallara dalır, qəlbim çox nigaran qalır, həyatdanla ilham alır, unutma məni sən Allah. Natiqəm aldım qələmi, yazdım bu şirin kəlamı. Dua eylə sən anamı, unutma məni sən Allah. Ya sen İslam'ı kabul eyle benim dilime gel. Ya sen İslam'ı kabul eyle benim dilime gel ya da telim eyle. Ben mezhebi İsa'ya gelim. Navzi Gamzen yerişin halımı bir hal iledi. Navzi Gamzen yerişin halımı bir hal iledi. Cüretim olmadı ki başka temennaya gelim. Çöldə çəmən oldum, çöldə çiçək oldum, çəməndə naxış. Şimşəkdə od oldum, bulutda yağış. Sirli bir göz gördüm, nurlu bir baxış. Çevrildim çeşməyə, qarışdım çaya. Səni sevmək üçün gəldim dünyaya. Mən 1000 il əvvəl də gələ bilərdim, 1000 ildən sonra da ölə bilərdim. Zamanı başqa cür hesablayardım, vaxtı başqa cürə bölə bilərdim. Düşüb sən doğulan həftəyə, aya, səni sevmək üçün gəldim dünyaya. Səsini eşidib səsdən səs aldım, şaqrar gülüşündən güc nəfəs aldım. Sən nəfəsim oldun, mən nəfəs aldım. Muştuluq verdilər günəşə, aya, səni sevmək üçün gəldim dünyaya. Neçə dinsizləri dinə gətirdim, qorudum sümbülü dənə gətirdim. Könlümdə nə varsa sənə gətirdim, mənim yollarımı kəsə bilmədi. Nə sərhəd, nə dəmir, nə daş, nə qaya, səni sevmək üçün gəldim dünyaya. Məcnun da Fərhad da Kərəm də mənəm, Məcnuna, Fərhada qanat da mənəm. Zəlimxan dedi ölüm də, sevgi də, həyatdır mənəm. Şükür yaradanın verdiyi paya, səni sevmək üçün gəldim dünyaya.
Sen gedib hacı kimi eşqi büsatında otur. Sen gedib hacı kimi eşqi büsatında otur. Mən də bir meyxanə ilə, mən də bir meyxanə ilə, o mənbaya gəllim ayəm göyərçin havaladır, balası yuvaladır. Göyərçin havaladır, balası yuvaladır. Bir elin yar boynunda, bir elim duadadır. Bir elim yar boynunda, bir elim duadadır. Gel gel, gel gel, gel gel meleğim gel. Tez gel, gel gel, gel gel meleğim gel. Canlar analım gel, derde salalım gel. Göyərçin göyə bənzər, göz yaşım selə bənzər. Göyərçin göyə bənzər, göz yaşım selə bənzər. Yarım küsüb gedəlim, səhərdən selə bənzər. Yarım küsüb gedəlim, səhərdən selə bənzər. Gəl gəl, gəl gəl, gəl gəl mələyim gəl. Tez gəl, gəl gəl, gəl gəl mələyim gəl. Gel gel, gel gel, gel gel meleğim gel. Tez gel, gel gel, gel gel meleğim gel. Canlar alalım gel, derde salalım gel. Var olun Sever Bey, çok sağ ol, teşekkür ederim. Var olun, el çalan elleriniz var olsun. Her zaman ehval-ruhiyyeniz çok güzel olsun. Geçen hafta biraz yüzümüz gülmədi. İnşallah arzu edək ki, heç vaxt bizim gözümüz kədər yaşı ilə dolmasın. Biz hər birimiz vətənimizə bağlıyıq. Vətənimizin üzü güləndə bizim də üzümüz gülür. Allah hər zaman üzlərinizi güldürsün. Əziz tamaşaçılarımız, mən istəyirəm ki, Elnur Fərzəliyev buyursun musiqisilərimizlə bölüşüncə musiqisin. Bizi Güney Azərbaycanımızdan izləyirlər, bizi Rusiyadan izləyirlər, bizi Moskva şəhərindən, bizi Çilyabinskidən çox dəyərli dostlarımız izləyir və Güney Azərbaycanımızdan Əhər şəhərindən, bizi Zəndaba kəndindən çox dəyərli bir ailənin xoş günüdür bugün, çox hörmətli Yadullah bəyin ad günüdür. Biz də Yadullah bəy ailə üzvləri adından, dostlarının adından və İranda yaşayan bütün həmvətənlərimiz adından, Elxan Məmmədlinin adından təbrik edirik və Dünya Televiziyası adından Yadullah müəllim, sizə bəxtəvərlik arzu edirik, xoşbəxtlik arzu edirik və sizin də ünvanlı olan xanımları 8 Mart Xanımlar Bayramı münasibətilə ürəkdən təbrik edirəm, can sağlığı arzu edirəm. Buyursun Elnur bəy, Elnur bəydən gözəl bir ifa gəlsin. Elnur elə ifa et ki, bugün Ağcabədi torpağı bizi çox gür alqışlarla alqışlasınlar. Buyur. Gözlərəm səni, gəl üzmə məni, gəl ay yarım, gözüm qalır yollarında. Güllər açıldı, bülbüllər ötdü, harda qaldı, gözəl yarım qaldım harda. Deyirlər məndən üz döndərmisən, mən bu sözlər inanmaram, inanmaram.
dözərəm hər vaxt, durub yollarını gözlərəm hər vaxt, yarın həsrətinə dözərəm hər vaxt, durub yollarını gözlərəm hər vaxt. Yadında mı ilk dəfə biz üz-üzə gələndə, yadında mı ilk dəfə biz üz-üzə gələndə, sənin ürkək baxışların saldı məni kəməndə. Artıq ötmüş o son sevgi, nə səndə var nə məndə. Artıq ötmüş o saf sevgi, nə səndə var nə məndə. Mən bu eşqi gəncliyimdən bir xatirə saxlaram. İlk məhəbbət yada düşər, həzin ağlaram. İlk məhəbbət yada düşər, həzin ağlaram. Sensiz baharım da payız kimidir, ağaran saçımın hənası sənsən. Hər sözün əfsundur bir gül kimidir, çünkü ilhamımın sonası sənsən. Varmı ulduzunu göydən indirən, çıxarıb qəlbini sənə göndərən, şah edib qəlbini mata döndərən şahmatın amansız xanəsi sənsən. Gözümdən kür axır, qəlbimdir xəzər, gözlərim kağıza mirvari düzər. Sənsiz şeirlərim yetimə bənzər, çünkü nə yazdımsa anası sənsən. Düzdür satılmaram şöhrətə, ada, sənsiz yaşamaram bir gün dünyada. Gözəllər, cananlar min olsa da, mənim bu dünyada mələyim, gözəlim sənsən. Nəyə lazım bu işvələr, bu qəmzələr, bu qəmlər, bu qəmlər, bu qəmlər, bu qəmlər. Nəyə lazım bu qəmzələr, bu işvələr, bu qəmlər, yazıb könlüm dərd əlindən verənlər, verənlər. Qarşımdan baş əysə də nazənimlər, sənəmlər. Qarşımda baş əysə də nazənimlər, sənəmlər. Nə birinə könül verirəm, nə birinə bel bağlaram. İlk məhəbbət yada düşər, həzin ağlaram, ağlaram, ağlaram.
Sen dönsen neylim sen aşkını mendedir ceyran sermişem çemendedir ceyran alem güzele dönse ceyran benim gözüm sendedir ceyran alem güzele dönse ceyran benim gözüm sendedir ceyran aşkım çoktur senin çoktur kibriğin oktur senin oktur derdinden ben haberin yoktur senin ceyran. Ceylan haberin yoktur senin ceylan derdinden deliyem ceylan haberin yoktur senin ceylan. Çox sağ olun Elnur, çox sağ ol. Təşəkkür edirəm. Var ol, gözəl ifa üçün, var ol və bizi Azərbaycanımızın bütün rayonlarından izləyirlər. Naxçıvandan biz izləyirlər. Şamaxı şəhərindən izləyirlər. Səlyan şəhərindən izləyirlər. Lerikdən, Oğuzdan, Ordubatdan. Bizi Güney Azərbaycanımızdan dostlarımız izləyirlər və bizi Gülbaz xanım Londondan izləyirlər. Dünya televiziyası bütün dünyaya səs salmış bir televiziya məkanıdır və Londondan bizi izləyən əziz həmvətənlər, əziz tamaşaçılar, əziz Azərbaycanımızın qeyrətli oğulları, ataları, Azərbaycanın hər bir övladının uğuru bizim uğurumuzdur. Bizi Londondan izləyən Azərbaycanımızın çox gənc, bu il əkiz qardaşlar Azərbaycan adını təmsil eləyən, Kanadada orta məktəbi fərqlənməklə bitirən və Azərbaycan torpaqlarının orada təbliğatında böyük rolu olan övladlarımız biz izləyir. Mən istəyirəm ki, buradan onları, əkiz qardaşlar bu ildə Londonda ali məktəbə qəbul olublar. Öz biliyi ilə, İngilis dilindən, Fransız dilindən, Rus dilindən, Azərbaycan dilindən imtihan veriblər. Mən istərdim buradan o gözəl balalarımızı, əkiz qardaşları, Şaiq Faiqoğlunu, Ümid Faiqoğlunu bir gür alqışlarla alqışlayaq. Onlar bugün bizi orada izləyirlər, bizi London şəhərindən izləyirlər və mənə telefon açdılar, Natiq əmi, Natiq müəllim. Biz Azərbaycanımızın 9 milyon xalqının hər bir uğurunu biz izləyirik. Sizin televiziyanı gecənin səsini daim izləyirik və gözəl övladlarımız Kanadada böyük bir toplantı keçirilib. Onlar bugün mənə izah veriblər. Mən onu istəyirəm ki, bizim vətənimizə, bizim igidlərimizə, bizim dövlətimizin çox dəyərli ziyalılarını eşitdirim ki, orada elə bir tədbir keçirilib ki, onlar bugün mənə onu atıblar, mən onu gözümlə görmüşəm. Orada bir təbliğat olub, bunlara sual veriblər. Onlar bütöv Azərbaycanımızı təbliğ ediblər, 9 milyon xalqı və doğulduqları Laçın rayonunun
Cağazur kəndinə babasının, nəslinin, kökünün, soyunun və orada sarı gəlin mahnısını onlar durub o qədər ziyalı övladlarımızdır. Tarkaman gətirib sarı gəlin mahnısını ifa eləyiblər. Və onlar orada qanar aralıblar. Gəlin bu gözəl övladlarımızı alqışlayaq gür alqışlarla və onu böyüdən çox dəyərli qardaşımız Abdüləzimov Faiq Köçəroğlunu, mən onu tanımıram, mən ondan şəxsi münasibətimlə olmayıb ki, kimizə düşünsün kimi şəxsi münasibətlər zəminində bu sözləri deyir. Mən onlara var olun deyirəm, balalarımız, Allah sizləri qorusun, onlar bizi izləyirlər. Mən onun babası, Köçəri babası dünyasını dəyişib, məkanı cənnət olsun, onun nənəsi Qəşəng müəllimiyə deyirəm. Allah onun bütün uğurlarını sizə qismət eləsin, Arif babasına və atası Faiq qardaşıma deyirəm, o balaların heç vaxt zəhməti hədər olmasınlar. Onlar elə bir tədbirdə çıxış eləyiblər ki, milyonlarla insanlar orada olub. Onlar sübut eləyiblər ki, Azərbaycan dilində, İngilis dilində tərcümə ilə ki, sarı gəlin Azərbaycanın milli musiqisidir. Eşq olsun Azərbaycan övladlarına. Mən Şaiq Faiqoğlunu, Ümid Faiqoğlunu salamlayıram və istəyirəm bizim gözəl gənc xanəndəmiz Tariyel Vəliyevi salamlayaq və bir gözəl ifa istəyirəm. Çox sağ olun.
bilen değilsen ayaman, ayaman, O qədər ayrılıq həsrət görübdür. Kövrək öyrənibdir könlümün. Dindirmə ağlayar, ağladar səni. Dərdi çoxalırdı dəli könlümün. Qəm yandırar ürəyimin külündə, mahal ağlar gözlərimin selində. Bir naşının, bir nadanın əlində itibdi məhəbbət teli könlümün. Sücayət, sücayət, bax budur söhbətim, sözüm. Dünyamı yandırar alovum, közüm. Gecə də, gündüz də axtarır gözüm. İtim, cevahiri, ləli könlümün. İnsan baş çıkarmaz bazen özünden. İnciyər dostumun adı sözünden. Ben çok ağlasam da senin yüzünden. Ben çok ağlasam da senin yüzünden. Sen ki göz yaşımı silen değilsen ayaman, ayaman. Dağların koynunda yaranıp şemkin, her diyardan bura mehmanlar gelir. Beşer yaranmıştı ezelden böyle, gül yazdan sonra tezanlar gelir. Beşer yaranmıştı ezelden böyle, gül yazdan sonra tezanlar gelir. Buluttan nem çekir yasamal dağlar, enip Gülüstan'a yazı koşsadır. Dağların boynunda qapar buladı, səzdəyə mələklər sultanlar gelir. Bulutdan nem çekir yasamal dağlar, enip Gülüstan'a yazı koşsadır. Dağların boynunda qapar buladı, səzdəyə mələklər sultanlar gelir. Şəmkir çay yurdumun ilkin əzəli, burada qələm çalmış təbiyyət əli. Məndən inciməsin ellər gözəli, bu gözəl yurduma sonalar gelir. Məndən inciməsin, məndən inciməsin, dağlar gözəli, dağlar gəlir. Çəklik turatlıdır, külün kənarı, xəyalım dolaşır sıra dağları. Zorulda keçibdir ömrümün yayı, yadıma ən kövrək zamanlar gəlir. Zorulda keçibdir ömrümün yayı, yadıma ən kövrək zamanlar gəlir. Bulutdan nem çəkir yasamal dağlar, enip Gülüstan'a yazı koşsadır. Dağların boynunda qapar buladı, səzdəyə mələklər sultanlar gelir. Şəmkir çay yurdumun ilkin əzəli, burada qələm çalmış təbiyyət səli. Məndən inciməsin ellər gözəli, bu gözəl yurduma sonalar gəlir. Çox sağ ol, var ol Tariyə, çox təşəkkür edirəm. Var ol, mən buradan Şəmkir elinə, Gəncəbasara, Gədəbəyə, Tovuza, Akstafya, hər birinə salam göndərirəm. Bizi çox istəyirlər, bizi o bölgədən hər birini Allah Taala həmişə əziz etsin. Və istəyirəm ki, sizə bugün Ağcabədidən, Astaradan, Şəmkirdən, Qarabağdan qonaqlarımız var. Akif qardaşım İsmailli elinin oğludur. Bizim Azərbaycanımızda maşallah Novruz, çərşənbələr o qədər milli adətlərimiz o qədər gözəldir. Bu insanlar, bu adət ənəni yaşadanlar var. Mən istərdim ki, qısa 8 Martdan danışdıq Gülbəz xanım. İnşallah düzdür, hədiyyələr gələcək inşallah. Oğlumla böyüyüb, doğmalar çoxdur.
Mən bayaqdan baxıram Elnur'un nəsə fikir götürüb deyəsən Elnur'u yük ağırdı. Elnur nəsə hədiyyələr çoxdur. Elnur, Ağcabədi bilirsən ki, musiqi məkanıdır, musiqi diyarıdır və Ağcabədidə adət ənənəni çox sevirlər. Mən buradan Ağcabədinin çox hörmətli ağsaqqallarını salamlayıram. Mən keçən il Novruz bayramında Afşar elində oldum, Afşar kəndində oldum. Allah bütün ağsaqqallarımızı, ağbirçəklərimiz var, onların adət ənənələri o qədər mənə xoş oldu. Buradan hər birini salamlayıram. Ağcabəddə bahar bayramına necə hazırlıq gedir? İndi qabaqçı adət ənənələrə baxanda birazca bayramlara biraz ümumiyyətlə biraz soyuqluq. Qabaqca mən özüm uşaq olanda bizə belə bir Novruz bayramı gələndə biz 2 ay, 3 ay qabaqçadan hazırlıq görürdük. Amma indi biraz düzdür, internet təsiri deyil, nə bilim, belə müəyyən səbəblər var. Amma yenə də Novruz bayramı öz gözəlliyini qoruyub saxlayıb. Neçə yaşın var sən? Mənim 37 yaşım var. Sən o vaxtı 5 yaşın olanda əlbəttə maraqlı olardı, yumurta döyüşərdin, od qalayardın, amma indi özünə sığışdırmırsan, sən ümumi danışmaq olmaz. Mən Ağcabəddə də Azərbaycanın hər bir yerində, o qədər gözəl bizim, sabah bilirsiniz də bizim yel çərşənbəsidir. Qoy Azərbaycanımızın üzərində olan acı günləri, qara buludları, yellər götürsün, yağlarımızın sifətinə vursunlar ki, onlar da bilsinlər ki, Azərbaycanımızdan əsən yellər də, əsən külək də, axan zümzüməli bulaqlar da Azərbaycanımızın uğurlarının xoş sorağıdır. Gülbəz xanım, xahiş edirəm mikrofonu Gülbəz xanım verin. Siz yəqin ki, gənc illərinizdə qapı pusmaq. Mən indi də gəncəm. Yox, indi biz demədik, sən gənc deyəcək. Maşallah, övladın universitetdə oxuyur. Mən deyirəm, o subay vaxtı 15, 14, 12 yaşında və burada Sücayət deyir ki, dağdan gizli kəndə qaçıb anamı qorxuya saldığım günlər olaydı. 5 il yox, 10 il yox, 5-10 dəqiqə o cavan olduğum günlər olaydı. Kileyli güzarlı Gülbəz xanım söz yaza-yaza, çəkəydim, qoyaydım özümün aza. Taxtıya sim qoşub, çərşənbə günündə bir gözəl qıza kərəmi çaldığım günlər olaydı. Xoşum gəlir o sevdanın dalınca, kaş yadımda qalmayaydı qalınca, bəlkə olmayıb şanlı məktub yazıb, cavab alınca nigaran olduğum günlər olaydı. Gəzirəm, tapmıram aranı, dağı, könül, itkin düşüb ömrün oçağı, qəpik-qəpik yığıb bir boyun bağı, yadigar aldığım günlər olaydı. Sücayətəm, qəm ağartdı saçımı, fələk türmələrə attı daşımı, təzə yola salıb 14 yaşımı. Gülbəz xanım, əlbəttə 15-ə keçdiyim günlər olaydı. Gəlin, Azərbaycanımızı çiçəklənən, doğma Azərbaycanımıza bir alqış gəlsin, qoy həmişə səmənlərimiz göyərsin, qoy həmişə rozularımız, xonçalarımız bəzənsin, heç bir gözdə avcu qalmasın. Buyur adətimizdən Gülbəz xanım, nə tər görmüsənsə bir yada sal. Adətimiz belədir ki, məlum məsələdir ki, şəkərbura, paxlava, qoğal, çərəzlər süfrəmizi bəzəyir. Gözəl səmənimiz süfrəmizi bəzəyir. Valla 14-15'dən olursa yadımdan çıxıb. Sən yaddaşın niyə belə köhnəli mən bilmirəm. Bir yaxşı, sənə bir sual verim yenə də. Sən bu şəkərbura, paxlavanı özün öz zəhmətinlə bəzəmisənsə, yoxsa sən də bizi kimi almısan? Yox, elə mənim özəlliyim oradadır ki, Bəli. Mən övladlarımı əlimin dadı ilə böyütmüşəm. Bəli, gəlin bütün balalar anaların əllərinin dadı ilə böyüsün. Və en sevər, sən Astarada da mən bilirəm ki, adət-ənənəmiz çox gözəldir. Çox dədə-babadan qalan adətimiz bugün yaşayır. Mən buradan Astara rayonuna çox dəyərli dostlarımız var. Bizi izləyirlər, salam göndərirəm. Pərviz qardaşım, onun anasının əllərindən öpürəm. Hər biri bizi izləyirlər. Səxavət qardaşımız Astaradan bura gəlin. Mən istərdim kameraman qardaşım götürsün. Səxavət bəy, xoş gəlmisiniz deyirəm. Və bugün bizim Azərbaycanımızın gecə-gündüz keşiyində duran sərhəd qoşunlarına xidmət eləyən qardaşlarımız buradadır. Mən onları salamlayıram. İnşallah Gülbəz xanım ayın 18-də sərhəd qoşunlarında yerini mən deyəsi deyiləm.
Böyük bir konsert tədbiri olacaq. İnşallah hərbiçilərimizə və bu Laçın ansamblı ilə bərabər bizim müğənni dostlarımızı da dəvət edəcək. Bugün burada çox dəyərli, çox gözəl insanlar var. Onların üzündən əhval-ruhiyyələri o qədər gözəldir. Mən də istəyirəm ki, saflaşam. Elsəvər, buyur, Astaranın qısa adət-ənənələrindən danış. Təbii ki, Astarada, Cənub bölgəsində yəni adət-ənənələrimiz hələ də qalıb. Gənc nəsillərimiz adət-ənənələri yaşatmaqdadırlar. Təbii ki, yumurta döyüşdürməkdir, şəkər buradır, paxlavadır. Təbii ki, analarımız pişirir, edir, hamısı yəni yerli yerində. Təbii ki, bahar əyyamı gəlibdir bütün Azərbaycana. Qarşıdan gələn bayramlar münasibəti ilə, 8 Mart bayramlar münasibəti ilə dünya qadınlarını da ürəkdən təbrik edirəm. Bəli, bəli, Allah bəli. can sağlığı versin bütün analara, bacılara. Bir şeyi dərk eləməliyik, bir şeyi bunu bilməliyik ki, yetər bu. Bunu bilməliyik ki, bizi qadın dünyaya gətirib. O dəyəri elə dərk eləyək, bizə Allah kömək olar. Maşallah. Mən sənə çox təşəkkür eləyirəm. Çox sağ olun. Bizi dünyaya gətirən bəli analarımızdır, bizi böyüdən analarımızdır. Və biz ərköyünü eləyib Elğan bəy, bəlkə elə deyil, evdən çıxanda gec gəlirik və sabah da işə gedəndə geyimlərimizi, bizi cəmiyyət içində təravətdir, bizim şəxsiyyətimizə daimi dayaq olan bizim xanımlarımızdır, bizim qız balalarımızdır. Allah hamımıza qismət eləsin, gün o gün olsun, gəlinlərimiz də bizim qayğımızı çəksin. Və istəyirəm ki, Valihin bugün yükü ağırdı, özü də fikrə gedib, Gülbəz xanım. Nişanlıdır, nişanlı ol-ola gedib çatmayıb. Şəmkirdədirmi nişanlı? Bəli, Natiq müəllim. Bəs sən niyə getməmsən? Bəlkə nəsə problem var, mən səni Yox, sonra mən aparım. universitetdən bağlı gedə bilməmişəm, dərslərimlə bağlı. Mən sənin inşallah müəllimlərindən xahiş eləyəcəm ki, bizim Valih bəyi incitməsinlər. Mən buradan sənin qohumlarını, Tariyel bəy, çox üzr istəyirəm. Sən qohumlarının hər birini buradan salamlayıram. Xoşbəxt olsun balalar. Sənin gələcək ömür gün yoldaşına da, bizim gözəl qız balamıza da deyirəm ki, xoşbəxt olasınız. Qoy bütün xonçaları bəzəkdə olan balalarımız öz arzukamlarına çatsınlar. Şəmkir bilirsən ki, Azərbaycanımızın Gəncəbasar adətlərini qoruyan bir eldir. Yaqin ki, sən olursan da bayramlarda kətdə. Bəli, mən bayramlarda, tətillərdə gedirəm Şəmkir rayonuna. Bəli, bizim də folklorumuzda bu həmin qeyd edilən folklor adət-ənənələrimiz təbii ki, bizdə də mövcuddur. Yumurta döyüşməkdir, bu papaq atmaqdır, kosa-kosadır. Çox gözəl qeyd olunur. Bu bir ab-havası, bayram ab-havası var bizim bölgədə də. Təbii ki, özünə məxsus bir xüsusiyyəti var bizim bölgədə də. Çox sağ olun. Mən istəyirəm ki, Tofiq müəllimdən soruşam. Tofiq müəllim, bu çərşənbə bayramları, Noruz günlərindən ən yadında qalan, ən şirin xatirələrdən hansıdır? Mən əvvəla təbrik edirəm sizi. Burada oturan, zalda əyləşən bütün qonaqlara xoş gəldin deyirəm. Bütün izləyicilərin hamısına çox sağ olun deyirəm ki, vaxtlarını ayırıb bizim verilişimizə baxırlar, diqqət ayırırlar. Mənim ən yadda qalan vaxtlar, əlbəttə ki, uşaqlıq dövrləri olub, Xan kəndində olub. Biz səhərə kimi yatmırdıq, tonqal qalırdıq, yumurta döyüşdürdük, qapılara torba atırdıq. Ondan sonra məşəl düzəldirdik, çıxırdıq yalın başına, tullanırdıq. Yəni o günlər səhər tezdən durub su başına, bulaq başına gelib atlanırdıq. Belə, o xatirələr hamısı qaldı Xan kəndində. Bu fal, qulaq falı deyilən bir şey var. Olunmu? Heç qapı pusmusan mı Tofiq? Bəli, pusmuşam. Hamı pusub. Elə bir adam olmuyor ki, pusmuyor. Yəni o hamının dəbdəydi. Gedirdin, xoş söz eşidəndə fikirləşirdin ki, həyatım yaxşı olar. Yaxşı bir kəlmə söz. Məsələn, nə gözəl oldu. Doğru çıxanı olur mu Tofiq? Bəli, olur. O Var, doğrudur. xoşbəxt olasan. Mən bütün dostlarıma, bütün Azərbaycan xalqına xoşbəxtlik arzu edirəm. Bütün qız balalarımız hər biri xoşbəxt olsunlar. Və bizim əziz tamaşaçılarımız, burada əyləşən mikrofonu xahiş edirəm, mənə verin. Çox üzr istəyirəm, benim operatorlarımız götürsünlər. Mən burada ağsaqqallarımız var. Mən yəqin ki, Zahir bəy, mən istəyirəm ürəyi doludur. Bu ağsaqqallar bir keçmiş adət-ənənələrimizdən qısa. Allah keçmiş adət-ənənələrimizdən biz özümüzdə gələn bayramda Qədir gecəsi deyirdik.
Səhərə qədər yatmırdıq, gedib damlar döydük, şəkər bura bişirirdik. Evlərdən baca-baca yığırdıq, pay yığırdıq. Bir də onu demək istəyirəm ki, mən bütöv anaların əlindən öpürəm. Allah Bütöv anaların əlindən öpürəm. Azərbaycan xalq, dünya Azərbaycanlı anasının əlindən öpürəm. çox sağ ol. Dünya Azərbaycanlıların. Çox sağ olun. Bir də mən doğulduğum Qubadlı rayonunda. Gün o gün olsun Qubatlıda. Hə, mən Qubadlı Qulaq həsrəti ilə almaq. yaşayıram. Bayramlarımız O gün deyil. olsun ki, Qubadlıya qayıdaq. Qubadlı 93 kəndinin hamısının, qadınlarının təbrik edirəm 8 mart bayramı ilə. Çox sağ ol. Yaşlıların da əlindən öpürəm. Adınız nə oldu? Adım Sahib kişidir. Sahib bəy, mən çox təşəkkür edirəm. Zahir bəy, sən xanıma deyəsən hədiyyə almısan. Çox üzün gülür. Mən də axşamınız xeyir olsun deyirəm, Natiq müəllim, çox sağ olun, söz verdiniz. Mən yadıma gücündən düşürdü, neçə illər keçib, 74-cü ildə fikirləşdim, nə alım, nə hədiyyə alım. Axır ki, o vaxt riyazi analiz kitabı tapılmırdı. Çalışdım, bir də riyazi analiz kitabı tapdım. Bütün cəmi qadınlarımızı hamısı təbrik edirəm. Bir də hərbi hissədə olan xanımlarımız var, səhiyyə şöbəsində. Mənim üzr istəyirəm, qızım da orada səhiyyədə çalışır. Eyni hərbi hissəsində çalışır. Onların hamısını ürəkdən təbrik edirəm. Onlara can sağlığı arzu edirəm ki, hökumətimiz onlara dayaq durur, səhiyyə gözəl fikir verir. Sağ olun, var olun. Bütün anaları təbrik edirəm. Çox sağ ol, var olun. Mən də bütün analarımızın əllərindən öpürəm. Sahib kişi çox gözəl dedi. Bugün analar da, bacılar da, Azərbaycanımızın bugün keşiyində duran çox Azərbaycanımızın qeyrətli xanımları var. Gözəl qızlarımız var, hər birinə xoşbəxtlik arzu edirəm və bizi seyr eləyən bütün xanımlar, xoşbəxt olasınız, bütün analar, övlad xeyrini görəsiniz inşallah və istəyirəm Gülbəs xanım Kərimovadan şən musiqilər gəlsin analarımızın, bizi sevənlərimizin, istəyənlərimizin ünvanına, buyur.
sevgilinin yanına gülüm. Ben bu yarımı düze bilmirem, düze bilmirem, düze bilmirem. Ben bu yarımı düze bilmirem. Senden düze bilmirem, düze bilmirem, düze bilmirem. Ben bu yarımı düze bilmirem. Senden düze bilmirem. Dağlara gözlü dilberim, şirin sözlü dilberim. Ağda kaldı gelmedi, güle gözlü dilberim. Dağlara gözlü dilberim, şirin sözlü dilberim. Ağda kaldı gelmedi, güle gözlü dilberim. Buradan dolaşmak olmaz, narıncı başmak olmaz. Buradan dolaşmak olmaz, narıncı başmak olmaz. Bir dur senden ötürü, yarına savaşmak olmaz. Bir dur senden ötürü, yarına savaşmak olmaz. Dönüm ay olmaz, kış geçmese yaz olmaz. Dönüm ay olmaz, kış geçmese yaz olmaz. Sen aşıkım, güzelliği detay olmaz. Sen aşıkım, güzelliği detay olmaz. Çox sağ ol Gülbəz xanım, çox təşəkkür edirəm. Olmaz, olmaz deməklə heyl olmaz. Bugün hər şey olar. Kim xanımlara nə alsa yeri var. Hər kəsdən xahiş edirəm. Hər kəs xanımları küsənlər barışsın. Ola bilər kiminsə arasında biraz narazılıqlar olar. O bugündən inşallah ayın 6-sından o yana keçməməlidir. Mən istəyirəm ki, çox gözəl müğənnimiz Elsevər buyursun. Elsevər musiqiçilərimizlə bölüşüncə gözəl ifaları. Mən istəyirəm ki, bugün əziz gündür, heç kimin qəlbinə dəyməyək. Biz çox hörmətli, çox əziz bir ailədə balaca balamızın bir yaşıdır. Elşad balamızın bir yaşını mən təbrik edirəm. Onun babası Telmana, nənəsi çox əziz 8 martını təbrik edirəm. Əllərindən öpürəm Elmira nənəsinə və Sevil nənəsinə gözlər aydın olsun deyirəm. Və atası, babası Elşənə, nənəsi Mirvariyə deyirəm o gözəl balanızın ilk nəvənizin xeyrini görəsiz. Və bizim İlham balamız hərbi xidmətdədir. Bu günləri bizim keçiyimizdədir. Mən İlhamın adından, İmanın adından təbrik edirəm. Əlzamin əmisinin adından təbrik edirəm. Elşən bizim hamımızın əzizimizdir. Elşən, mən arzu edirəm ki, o övladlarının, qalanlarının da balalarının xeyrini görəsən. Ona görə ki, sən arxasında arxa duran oğlansan. Mən səni, Mirvari xanımı təbrik edirəm. Sizə can sağlığı, balanızın inşallah nəvələrin sayı çoxalsın. Və Mövlan nəvəmizin, balamızın 2 yaşıdır. Onun babası Əhədi, nənəsi Ofeliya xanımı. Babası Şahmalını, nənəsi Yeganə xanımı təbrik edirəm. Atası Qabili, anası Əfsanə xanımı, dayısı
Sübhana deyirəm, gözlərin aydın olsun, gün olsun ki, əfsanə də bibi olsun inşallah. Və bizi Samara şəhərindən izləyən Sabina Şadlıq Sarayı, Azərbaycanlılarımız orada bir gözəl məkan qurub, Azərbaycanımızın inşallah Novruz bayramında böyük bir adət ənənəmizi o qəriblikdə, Rusiya kimi bir devlətdə Azərbaycanımızın milli adət ənənələrini yaşadırlar. Var olsunlar, ocaqları daimi abad olsun, el sever. Buyur və bizi İsmailli rayonundan izləyirlər. Çox ağsaqqalımız, çox dəyərli ağsaqqalımız Sultan kişi başda olmaqla onun bütün ailə üzvlərini, Əhməd Ali qardaşım, hər birinizə gələn bu çərşənbə bayramları, Noruz bayramlarınız mübarək və ana bacılarımızın hər birinin bayramını 8 martını təbrik edirəm. Buyur, el sever. Həsrətindən yanıram, yoxdur heç xəbəri. Gəzibdir qəsdimə cəllat kimi gözləri. Kamal bir tərəfdən, yay bir tərəfdən. Gəzibdir qəsdimə cəllat kimi gözləri. Kamal bir tərəfdən, yay bir tərəfdən. Həsrətindəyəm ey yar, səni sevimlidir. Səndən ayrılsam İstənəyəm mən o gülüyün özgül xəndanım ola. İstənəyəm mən o gülüyün özgül xəndanım ola. O da öz könlünü versin mənə cananım ola. Peki canan ile
xoş keçir Təki canan ilə günüm bir yerdə xoş keçsin Arzu eyləmərəm bağı gülüstanım olayım Sen de qocalmısan, mən də gözəlim. Bu yetkin ömrə yaşa gəl gedək. Beyaz saçın nur çeşməsi ömrümün baharı yaşadıq. Qışı gəl gedək. Dağa sökənməyə dağ olsun gərək. Bu qədər niskilər neyləsin ürək. Baxışın yaralı əllərin titrək. Dönməyək torpağa. Başa gəl gedək. Həqiqi sevginin başına dönüm. Ölsəm məzarının daşına dönüm. Ağla gözlərinin yaşına dönüm. Dönək bir yaralı quşa gəl gedək. Sən qəlbi yaralı, mən qəlbi möhtük soyuq. Sən qəmə müftəla, mən qəmə duyuq. Oxunmuş bayatı çalınmış toyuq. Rəhm ilə gözümdə yaşa gəl gedək. Alqayla ömrə yedək qoşmadıq. Dərdi pünhan çəkdik. Həddin aşmadıq. İşıqlı dünyada qoşalaşmadıq. Bəlkə barı o dünyaya qoşa gəl gedək. Rəhmət Alqayda, eşq olsun Azərbaycan yazarlarına. Gündə 100 yol edərəm canımı qurban o gülə Gündə 100 yol edərəm canımı qurban o gülə O da öz könlünü versin mənə cananım ola Vahid hər şuxa inandımsa vəfasız çıxdım Bu gözəllərlə mənim həşrdən imanım olan Ay can Eşki məhəbbəti düşüb canıma Ana göz yaşımı sil qadamalıyım Yaşımı sil qadalalım Yavşım 20'ni yatıp keçibdir Yavşım 20'ni yatıp keçibdir Gözləyə bilmirəm bil qadalalım Özün dərdlərini bil qadalalım Bu nəsirdi düşdüm ana Eşq oduna düşdüm ana Bu nəsirdi düşdüm ana Eşq oduna düşdüm ana Məhəbbətin qüdrəti Çox sağ ol Elsəvər. Var ol, mən istəyirəm ki, bizim gözəl Taryel buyursun. Taryel, ifaları el eləyək ki, zamanımız yetərlidir bugün. Və elə ifa eləyin ki, bir yerdə hamımız Qarabağ şikəstəsi ifa eləyəcəyik bugün inşallah. Buyursun Taryel bəydən gözəl bir ifa gəlir və əziz tamaşaçılarımız zamanımız olsun ki, yetərlidir. Mən bizi izləyən tamaşaçılarımızın hər birinə var olun deyirəm. Çəkilib dərşə yuxum Qan ağlayıb can şuşasız
çəkilib hər şeyxum, qan alayım can şüşəsiz. Yata bilməz bilirəm, məzarımda xam şüşəsiz aman.
hörmətlər.